Mövsümlərarası dövrdə Azərbaycan Premier Liqasında ilk məşqçi istifası Səba Eldərə yalaşdı. Çempionat bitər bitməz klub Avtandil Hacıyevlə yollarını ayırdığını elan etdi. 4 il əsas komandanın baş məşqçi olmuş, bu müddətdə komanda Azərbaycan Premier Liqasının bürünc medallarını və UEFA Avropa Liqasını vəsiyyəyə qazandırmış. Hacıyevlə bu ayrılıq gözlənilməz oldu. Daha təcrüblüsü o idi ki, klub rəhbərliyi mayın 13-də onunla yeni birlik müqavilə imzalasa da, cəmi 10 gün sonra müqaviləyə xitam verərək məşqçini istifaya göndərdi. Əvəzində isə Mahmud Qurbanov baş məşqçi təyin olundu. Hər zaman təmkini ilə seçilən Avtandil Hacıyev o vaxt məsələ ilə bağlı mediyaya açıqlama verməmişdi. Üzərindən 2 ay keçdikdən sonra isə onunla müəyyən məqamlara aydınlıq gətirdik. Son görüşdə ayrılıq təklifi məndən gəlmədi, yəni klub tərəfindən gəldi ki, yəni belə müşahidə şurasının iclasından sonra belə bir qərar verilmişdi. Yəni əsasən də klubun icraçı adamları, hansı ki hal-hazırda bəlkə futbol mütəxəssislərinə tanış olmayan simalar deyir, amma gələcəkdə yəqin ki tanış olacaq hamı. Sadəcə olaraq bir yerdə əgər istək yoxdursa bir yerdə çalışmağa, mən özüm də maraqlı deyiləməklə çalışmağa. Amma yenə də deyirəm, ola bilər ki yeni futbola belə deyək qoşulublar, futbolun içində bir qədər təcrübə ehtiyac var. Onsuz da çox olmayan mütəxəssislərimiz var ki, yəni onlardan çalışmalıyıq ki, səmərəli istifadə edəyik. Bugün də Mahmud Qurbanovu təyin ediblər, uğurlar arzulayıram ona. Əslində imzalamamışdan qabaq da mən tərəfdən də belə deyək, tərəddüdlər vardı bəzi məsələlərdə ki, təklif olunurdu ki, bəlkə bir başqa mütəxəssislə çalışsınlar. Sonucda belə bir qərara gəldik. Daha detallı da bu məsələyə varmaq lazım bilmirəm bundan sonra. Çünki artıq yeni baş məşqçiləri ilə fəaliyyət göstərilir. Gələcəkdə də bu kluba uğurlar arzulayıram. Yəni əsas məsələ o idi ki, bu klubda çalışdığım müddətdə iz buraxmaq istəyirdim, hansı ki o da alındı. Bu Avtandil Hacıyevin məşqçi karyerasında ilk istifasıdır. Hər bir məşqçinin yaşadığı və yaşayacağı prosesdir. Hacıyev üçün də 4 il ən çətin günlərində tərk etmədiyi klubdan ayrılmaq asan olmayıb. Təbii ki, 4 il çalışdığım bir klubda yolları ayırmaq heç də asan deyildi. Amma bu futboldur, yəni futbolçudur, məşqçidir. Daima belə qərarlara hazır olmalıyıq. Məşqçi kimi bəlkə peşəkar komandanın ilk ayrılığındır. Yəni bundan sonra artıq bu ayrılığın da bir təcrübə olduğunu düşünürəm. Yəni gələcəkdə bunun da faydasını görəcəyik. Necə ki 4 il Premier Liqada çalışdığımız müddətdə düşünürəm ki, böyük bir təcrübəyə sahib olduq. Qısa oldu söhbətimiz, belə deyim. Heç detallı nəyə görə və ya nə üçün, yəni bu haqda söhbətimiz olmadı. Yəni klubun müşahidə şurasının verdiyi qərardan sonra mən özüm də detallı müzakirəyə lazım görmədim. Hacıyevin istifasından sonra Səbaildə baş verənlərdən belə təəssürat yaranır ki, sanki klub rəhbərliyi bir neçə ay baş məşqçi dəyişikliyinə hazırlaşıb. Çünki komanda sonuncu mövsümü aşağı büdcə məhdud heyətlə keçirdi. Rəhbərlik açıq-aşkar kluba samballı pul xərcləmirdi. Amma Avtandil Hacıyevlə yollar ayrılan kimi Səbailə sanki göydən pul yağmağa başladı. Legionerlər də daxil yeni transferlər edildi. Əcaba bəlkə klub rəhbərliyi elə Avtandil Hacıyevin gedişini gözləyirmiş. Çempionat başlayandan qarşımıza qoyulan məqsəd yalnız başlıca məqsəd belə deyəlim ki, yerli futbolçuların oynamasına şərait yaratmaq və bacardıqca yeni simalar üzə çıxartmaq. Təbii ki, belə bir hədəfin, belə bir məqsədə çatmaq üçün maliyyə də çox önəmli olmalıdır, amma olmadığı halda belə biz çalışdıq ki, yerli simalar üzə çıxsın, hansı ki düşünürəm ki, bacardıq bu yöndə işimizi qurmağa. Təbii ki, nəticə istənilən səviyyədə olmasa da, amma son 2 ildə çox klub əziyyət çəkdi, yəni dediyiniz maliyyə problemləri ilə bağlı. Amma biz fikir vermədən, futbolçular da çox sağ olsun ki, yəni ağır vaxtlarda oyuna çalışdılar ki, yəni maksimum köklənsinlər. Klubla aramızda olan bu ayrılıq mənim üçün də gözlənilməz oldu. İstərdik ki, təbii ki, yenidən ilk ilimizdəki Səbali yenidən formalaşdıraq. Yəni, söhbətlərimiz də elə gedirdi. Yəni, bugün mənim çıxışımdan sonra kluba yeni transferlər şəraitinin artması
düşünmürəm ki, mənim çıxışımla bağlıdır. Onsuz da bizim aramızda olan söhbətdə belə bir istək var idi, belə bir hədəf var idi ki, klubu daha da inkişaf etdirək, yüksək yerlər uğrunda mübarizə aparaq. Yəni, alınmadı sadəcə olaraq. Yəni, bundan sonra da düşünürəm ki, Səbail artıq transferlərindən hamı görür ki, yüksək yerlər uğrunda mübarizə aparmağa çalışacaq. Yalnız uğurlar arzulaya bilərəm. Bəlkə sonuncu turda Sumqayıta 0-5 hesablı ağır məğlubiyyət Avtomobil Hacıyevin istifasına səbəb olub. Çünki müqavilə məhz bu oyundan 2 gün sonra pozuldu. Gənc məşqçi bu qarşılaşmada hansısa pərdə arxası oyunların olması ehtimalına necə yanaşır? Son oyun heç bir əhəmiyyət daşımayan bir oyun idi. Yəni sonuncu oyunumuz heç turnir cədvəlində istər hər hansı bir motivasiya baxımından futbolçular üçün heç bir əhəmiyyət kəsb etmirdi. Bizim də heyətimizdə etkilər var idi, zədələr var idi. Daha çox cavan uşaqlar, oyuncuları bıraxdıq ki, növbəti sezonda kimlərlə davam edə biləriksə, onlara da rahat qərar verə bilək. Belə, yəni o oyunla bağlı düşünmürəm olsun. Çünki ondan qabaq artıq növbəti sezonla bağlı planlarımız, proyektlərimiz söhbət olmuşdu aramızda. Nə ilə bağlıdırsa, o 10 gündən sonra müqavilə yenə də qayıdırıq o məsələyə. Mənim üçün də sualdır. Yəni, əslində tutarlı bir cavab almadım. Düzdür, yollar ayrılsa da detallı özüm də istəmədim bu məsələyə qayıdım. Çünki artıq qərar verilibsə, hər hansı bir qərardan sonra detallı danışmağa lazım bilmədim. Avtomobil Hacıyev hazırda belə demək olarsa məcburi istirahətdədir. Zamanını, növbəti şansının veriləcəyi günü gözləyir. Hal-hazırda yəni artıq ailəmin yanında 4 ildir belə sıx ola bilmirdim. Yəni çalışıram ki evdə ev məsələləri ilə daha çox məşğul olum. O futbol onsuz da belədir ki, hər zaman dəyişikliklər ola bilər, hər zaman təkliflər ola bilər. Biz də futbolun içindən çıxan insanlarıq. Nə zaman bizim xidmətimizə ehtiyac duyulacaqsa, canla başla tövbə verməyə hazırıq. Artıq bir neçə ildə Azərbaycan futbolunda Ağasəlim Mircavadov, Qazbek Tuayev, Vaqif Sadıqov dövrü başa çatıb. Gənc yerli mütəxəssislər arasında işi ilə özünü təsdiqləmiş bir neçə məşqçimiz var. Yerli gənc mütəxəssislər artıq Premier Liqada hətta çalışan məşqçilərin hər biri özündən bir söz etdirməyi artıq bacarıb. Düşünürəm ki, artıq kənardan gətirilsə belə onun da keyfiyyəti yüksək olmalıdır ki, yerlilər nəsə rəqabətdə qazana bilsinlər. Bugün kifayət qədər keyfiyyəti yüksək olan yerli mütəxəssislərimiz var ki, hər biri həm millidə, həm klublarda çalışmağa layiqdirlər. Bugün yəni, təbii ki, milli komandalarda yerli məşqçilərin çalışmasının tərəfdarıyam. Bugün Samir Əliyevin təyinatı da hər birimizi sevindirdi. Uğurlar arzulayıram. Gələcəkdə də düşünürəm ki, daha çox bu yöndə yerli mütəxəssislərə diqqət ayrılmalıdır. Çünki yerli mütəxəssislər çalışdıqca inkişaf edə biləcəklər. Onsuz da belə deyək, əgər biz hər hansı bir qarşımızda böyük bir hədəflər qoyulmayıbsa, niyə də yerli mütəxəssislər olmasın millilərdə? Gələcəkdə düşünürəm ki, hətta böyük hədəflərə doğru elə yerli mütəxəssislərlə də çatmaq olar. Azərbaycan klublarının Avrokuboklarda çıxışını izləyən Hacıyev Qarabağın 3 turnirdən birinin qrup mərhələsində oynayacağına əmindir. Belə oyunla, belə deyək, cavab görüşündə həm ilk oyundakı oyunda yəni ümid verir ki, Qarabağın Liga Çempion qrupuna mübarizəsini davam etdirəcək sona kimi. Amma belə əlbəttə ki, hər kəs istəyərdi ki, Liga Çempionu yenidən qrupuna düşsün. Avroliqa Konfrans Liga qrupudan düşsə də uğur sayılacağı düşünürəm. İlkin Fikrətoğlu, xüsusi olaraq Sport Info Az saytı üçün.